Bunun düşüncəsində bu göyə bu ağıllı fikirlər səsləndirir. Əslində qalsa o özünü sülpəlvər göstərməyə çalışır dünyaya. Amma eyni zamanda da Azərbaycan ərazisində olan Azərbaycan vətəndaşları ilə bağlı hansısa bir statusun olmasına çalışır. Dolayısıyla olan onun istədiyi odur. Və sabaha da, sabaha bir qondarma oyuncaq, bir hansısa seçki, nə bilim birisi gün daha bir hansısa bir fars keçirmək fikirlərindədir. Onlar, bilirsiniz, davamlı şəkildə, bayaqların Naxçıvanın adını çəkin, davamlı şəkildə Azərbaycanı istəyirlər ki, Azərbaycan məcburiyyət qarşısında qalıb hərəkət eləsin. Biz biraz səbir nümayiş etdiririk, amma hər bir səbrin də bir sonu var da. Amma Üzeyir bəy, bu seçki məsələsi elə belə məsələ deyil. Biz buna imkan verməyəcəyik və verməməliyik çox güman ki. Çünki qondarma rejimdə özlərinə yenidən bir prezident seçsələr, bu regionda vəziyyəti yenə də daha pis. Hansı müddətə seçirlər ona? O, nə fərqi var hansı müddətə seçirlər? Faktik olaraq, əgər özlərinə lider seçirlərsə, bu reallaşırsa, bu regionda yaxın gələcək üçün xoş hadisələrdən xəbər vermir. Yaxın gələcək həftələrlə, ola bilsin, saatlarla, ola bilsin, qısa bir müddət olacaq. Əgər o işin perspektivi əgər olsaydı, ilə arayıq qalıb bu məsələni axıra çatdırardı. Arayıq artıq başa düşdü ki, yəni bu hamısı xülyalardır ki, güya bunlar müstəqil olacaqlar, bunlara kimsə söz verib, kimsə bunları şirikləndirir. Mümkün deyil, Azərbaycan arasında heç vaxt ikinci erməni dövləti olmayacaq. Bunu dəfələrlə ən yüksək səviyyədə deyilib və bugün də bunu bir daha biz səsləndiririk. O separatçılar, inanın ki, bəlkə də həftələr qalıb olar üçün. Nədir o? Şahramanyandı da, Şahramanyan, sonra Samvel Babayan və Ruben Vardanyan özü görünməsə də hələ oyunları oynayırlar və başa düşmürlər ki, onları hansı ağır cəza gözləyir. O cəza olacaq, tezliyi ilə olacaq. Mən onun vaxtını deyə bilməsəm də, amma özləri, baxın, görün, Azərbaycan ərazisində, Azərbaycan onlara əl uzadır ki, yəni separatçılara yox, orada olan, Qarabağda yaşayan ermənilərə ki, açsız, əgər, əlbəttə ki, yalan deyirlər. Yəni, onlar keçən ilin dekabrından elə acdılar, çox belə unikaldırlar, bunlar, razı bəy. Onlar keçən ilin dekabrında o ekoaktivistlər ki, orada tədbir keçirirlər, o vaxtdan bunlar elə qışqırırlar. Humanitar fəlakət, genosid, genosid, nə bir ölən var, nə bir yararlanan var. Acılığa dözümlüdürlər. Çox dözümlüdürlər. Ona görə Azərbaycanın da apardığı un, yəni qəbul eləmirik, onlar deyir, biz deyəcəyik. Siz kimsiniz? Azərbaycan ərazisi deyir bura. Azərbaycan dövlətinin qərarı var ki, Ağdam, Xankəndi yolu, yer gəmişi Moskva da indi onu səsləndirir.